We are working very actively on Zangezur corridor which will be additional road from Azerbaijan to Turkey and Europe. Biz Azərbaycandan Türkiyə və Avropa istiqamətində gedən əlavə yol olacaq Zəngəzur dəhlizi üzərində çox fəal şəkildə çalışırıq. Azərbaycan ərazisində tikinti işlərinin təxminən 70% artıq başa çatdırılıb. Beləliklə Azərbaycan ərazisindən təkbaş Bakı-Tbilisi-Qars kimi bir yol keçməyəcək. O cümlədən Zəngəzur dəhlizi işə salınacaq. Bir sözlə bütün bunlar əlavə yüklər üçün digər imkanlar açacaq. Eyni zamanda Azərbaycan ərazisindən daşımalar həmçinin Gürcüstanın dəniz limanından keçəcək. Biz bu sahədə müəyyən sərmayə imkanlarına böyük maraqla baxırıq. Həqiqətən daşımalarda əməkdaşlıq bütün ölkələr üçün çox faydalı olacaq və eyni zamanda o da vacibdir ki, bu işlər ölkələr arasında əlaqələri gücləndirəcək. Ölkələr bir-birinə daha sıx bağlı olacaq, inteqrasiya olacaq. Biz dəhliz boyunca bir çox istehsal sahələrini yaratmağı planlaşdırırıq və sadəcə tranzit ölkə olmaq istəmirik. Geosiyasi baxımdan bu yaxşı haldır. Yeni əlavə gəlir əldə etmək olar. Biz Azərbaycanda böyük sənaye zonalarını yaratmaq istəyirik. Əslində bu istiqamətdə irəliləyirik. Hesab eləyirəm ki ki bu ay açılmış və artıq fəaliyyətə başlamış ələt azad iqtisadi zonamızda istehsalatla məşğul olmaq həmçinin Çin şirkətləri üçün cəlbedici ola bilər. Əslində təsəvvür etdiyinizdən də geniş fürsətdir. So really, it's a broader picture than one can imagine now.